Ramin Bayramlı'nın könüllü şəkildə istifa verdiyini düşünmürəm. Çünki pandemiya başlayandan bu yana aylardır bu adamın fəaliyyəti tənqid edilir, yaratmaz olduğu deyilir. Bir çox hallarda hətta korrupsiya faktları da ifşa edilirdi. Bunu açıqlamasında AK Partiya sədri Tural Abbaslı deyib. O bildirib ki, sabiq təbib sədrini Azərbaycan siyasi səhnəsində ondan çox tənqid edən ikinci adam yox idi. Güman ki, Ramin Bayramlıya könüllü şəkildə ərizə yazması ilə bağlı mesaj verilib. Onun bu adımı etik dəyərlərə görə atdığına yaxud mən bacarmıram, könüllü gedirəm deməsinə inanmıram. Bacarmırdınsa illərdir səhiyyə sistemimizi niyə bugünə qoyurdun? Bir səhiyyə məkanında 3 orqanın, Səhiyyə Nazirliyi, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və təbibin fəaliyyətinə ehtiyac yoxdur. Düzdür, təbib İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinə tabidir, amma müstəqil qurum kimi fəaliyyət göstərir. Məsələn, həkimlər, tibbacıları, səhiyyə müəssisələri bugün də hara tabi olduqlarını bilmirlər. Abbaslı paralel strukturların ləğv edilməsinin tərəfdarı olduğunu qeyd edib. Səlahiyyət bölgüsündə problemlər yaranır və məsuliyyət ortalıqda qalır, hər kəs bir-birinin üzərinə atır. Şəxsən mənim başıma gələn problemdir. Büdcə vəsaitlərinə qənaət olunması baxımından təklifim odur ki, Səhiyyə Nazirliyi də, təbib də ləğv olunsun və bütün səlahiyyətlər İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinə verilsin. Əgər biz tibbi sığorta sisteminə keçiriksə, bütün səhiyyəmiz bundan asılı olacaqsa, o zaman elə İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi bu məsələləri tənzimləsin. Yaxud Səhiyyə Nazirliyi qalsın, bu iki struktur ona tabi edilsin. Qarma qarışıqlıq aradan qaldırılmalıdır ki, insanlar da öz işlərini bilsinlər. Hər başdan bir səs çıxır və nəticədə milyonlarla pul xərclənir. Hətta pandemiya dövründə milyardlarla pul xərcləndi, amma yoluxma, ölüm sayıları eyni vəziyyətdədir.